Bu dərsdən əvvəl sizinlə kontakt yazılarının, ümummilikdə Outlook elementlərinin, yəni qeydlərin, tapşırıqların, qovluqların, təqvimin ixrac əməliyyatını həyata keçirdik. İndi isə gəlin bu elementlərin idxal edilməsinə baxaq. Kontakt yazılarını Outlook proqramının fayllardan və ya başqa proqramlardan idxal edə bilərik. Bu video dərsimizdə isə sizinlə fayl daxilinə ixrac edilmiş kontakt yazılarının proqrama idxal edilməsinə baxacağıq. Bunun üçün fayl bölməsinə daxil olun. Buradan isə Open seçimini edərək import əmrini verin. Budur. Outlook elementlərinin ixracı və idxalı üçün nəzərdə tutmuş pəncərə bir daha açıldı. Buradan Import from another program or file seçimini edib Next düyməsinə basın. Növbəti pəncərədə isə faylın tipini seçin. Əgər siz kontakt yazılarının ixracı üçün Comma Separated Value fayl tipindən istifadə etmisinizsə, onda idxal üçün bu seçimi edərək Next düyməsinə basın. Növbəti pəncərədə isə idxal etmək istədiyimiz kontakt yazılarını özündə saxlayan faylı seçməliyik. Bunun üçün Browse düyməsinə basın. Və açılmış pəncərədə faylın yerləşdiyi dairə daxil olaraq faylı seçib Open düyməsinə basın. Əgər idxal etdiyiniz bəzi kontakt yazıları artıq sizdə kontakt modulunda mövcuddursa, onların idxal zamanı bir daha yazılmaması üçün ya replace duplicates with items to be imported seçimini edirsinizsə ya da don't import duplicate items seçimini edirsiniz. Əgər bu seçimi edəriksə, idxal zamanı proqramda artıq mövcud olan yazı yenisi ilə əvəz ediləcəkdir. Yox, əgər kontakt artıq kontaktlar modulunda vardırsa və onu bir daha yazılmasını istəmirsinizsə, sadəcə olsun Don't import duplicate items seçimini edə bilərsiniz. Mən birinci seçimi edib Next düyməsinə basıram. Növbəti pəncərədə isə idxal olunacaq məlumatların yazılacağı yeri göstəririk. Biz kontakt yazlarını idxal etdiyimizə görə buradan Contacts seçimini edib Next düyməsinə basaraq Ya növbəti pəncərədə finc düyməsinə basaraq idxala yerinə yetiririk. Və indi əgər kontekst modulu ilə daxil olaraq diqqət etsək, elementlərin idxal edildiyini görə bilərik. Eyni qayda ilə Outlook proqramının digər elementlərinin də yerləşdiyi verilənlər faylından idxal əməliyyatını həyata keçirə bilərsiniz. Gəlin baxaq. Fayl bölməsinə daxil olaraq Open seçiminə edin. Buradanca import əmrini verin. Qarşınızda ixrac və idxal əməliyyatlarını həyata keçirmək üçün istifadə edilən pəncərə açılacaqdır. Siyahıdan Import from another program or file seçiminə də레이 Next düyməsinə basın. Elementlərin yerləşdiyi fayl tipi Outlook proqramının verilənlər faylı olduğuna görə buradan siyahıdan Outlook data file seçiminə də레이 Next düyməsinə basın. Dan ayıd elementlərin yerləşdiyi verilənlər faylını seçin. Bunun üçün browse düyməsinə basın. Açılmış pəncərədə faylın yerləşdiyi qolğa daxil olaraq faylı seçib open düyməsinə basın. Faylı da seçdikdən sonra aşağıda olan bu parametrlərə də baxaq. Əgər seçilmiş verilənlər faylındakı elementlərin bəziləri AutoCAD proqramında mövcud olarsa, idxal zamanı onların Əllənlər faylında olan oxşarı ilə əvəz edilməsini istəsəniz, onda Replace duplicates with items imported seçimin edin. Allow duplicate to be created? Yox, əgər əvəz edilməsini deyil, duplikatının yaramasını istəyirsinizsə, onda bu seçimi edin. Yox əgər Don't import duplicates seçimin edərsə, idxal zamanı oxşar olan elementlər idxal edilməyəcəkdir. Biz buradan "Replace duplicates with items imported" seçimin edib, "Next" düyməsinə basaraq. Əgər ixrac etdiyiniz zaman verilənlər faylının açılması üçün parol tətbiq etmişsinizsə, həmin parolu açılmış pəncərəyə daxil edib "OK" düyməsinə basın. Parolu təsdiq etmək üçün bir daha daxil edin. Bir daha OK düyməsinə basın. Budur, verilənlər faylı açılarak qovluqlar ekranına gəldi. Siyahıdan sizə lazım olan qovluğu seçib, onda olan elementlərin idxalını həyata keçirə bilərsiniz. Qovluğu seçib, Finish düyməsinə basın. ご視聴ありがとうございました